Ay qadı gözəl Fatimə gülü Həzrəti bibi Ya Rəhimə can İmam
həmin zamanədə möminlər nicat tapacaq. Möminlərdən başqa heç kəs nicat tapmayacaq. Əxədəllahu mithaqəhu. Allah Taala həmin möminləri düzgünlüyü ilə, həmin möminləri istiqamət verməyi ilə insanlara zamanədə fitnənin içərisində, zülmün içərisində qəlb olan insanlara nümunə göstərər Allah Taala möminlərin əlinə. Bu nümunə ondan ibarət olar ki, deyərsən filan ki, nə üçün yolu açmısan, nə üçün yolu çaşmısan, deyək ki, zamanı çətindir də mən haqla batılı ayırt edə bilmirəm, dən filan kezi görürəm ki, ibadət edəndir, namaz qılandır, oruçlandır, Quran oxuyandır, amma zalimi mədh edir məsələn və yaxud da ki, filan kezi görürəm ki, batil-batil işlərdə də vücudu vardır, batil-batil yerlərə də gedir, amma bu tərəfdən də Allahdan, Peyğəmbərdən danışır, yəni çətin bir dənə zamanədir. Halalla haramın bir-birinə qarışdığı bir zamanədir. Allah da buyurur, o çətin zamanədə möminlərdən başqa heç kəs nicat tapmaz. Əxədəllahu mithaqəhu, o deməkdir ki, Allah Taala möminləri sənəd kimi göstərər yerdə qalana. Cəmiyyət gəlir o devirdə möminlərdən ayrılmasın. Cəmiyyətin gəlir məsləhət, məşvələti möminlərlə olsun. Allahdan qorxan həqiqi möminlərdən, buna xatir, vəzifəyə xatir, şöhrətə xatir, riyasətə xatir, mənsəbə xatir. Yəni, burada Allahdan başqa xatirlər vardır, saymaqla qurtarmaz. O mömin ki, ancaq və ancaq xatiriyyəsi Allahdır. Allaha xatir imanını qoruyub saxlayanlarla bir məsləhət elə gedən, məşvərət elə gedən ki, Allah sənə o cür nicat verər. Ulaikə məsabi'ul huda. Həmən möminlər gecənin qaranlığını işıqlandıran çıraqlar kimidir, misbah çıraqlar kimidir. Gecənin qaranlığını misbah, lampa, çıraq, fana nə cür işıqlandırarsa, həmən o fitnəli zamanədə, o qarışıq zamanədə, o bir tikə möminlər, o bir ovuc möminlər zamanəni o cür nurlandırarlar, işıqlandırarlar. Və deyərsən ki, yaxşı, burada 5 dənə, 3 dənə mömin vardır. Və illa dinəndən gələrdir, məzhəbəndən gələrdir. Çoxlu məntəqələr, çoxlu yerlər, keçmiş zamanlarda da, indi də mümkündür, İmam-ı Zaman, Əxsədəllahu Teala əleyh gələnə qədər bu proses davam edəsin. Bəzi yerlər çox dindar yerlər olur. Bəzi yerlər çox Allahdan qorxan yerlər olur. Amma indi görürsən ki, kəlimə-i şəhadəti bilmir. Nə üçün bilmir? Çünki o möminlər qorunub saxlanılmadı. O möminlər aradan getdi. Allah rəhmət eləsin, Sovet hökuməti bir hissəsini repressiyalarda aradan apardı, bir hissəsini də insanların cəhaləti aradan apardı. İnsanların cəhaləti də Sovet hökumətinin repressiyasından heç nə yüngül deyil, heç nə balaca deyil. Həzrət Peyğəmbərdən hədis vardı ki, üç şey fəryad edir, qiyamətin günü şikayət edir. Bu hədis bir neçə dəfə bu mənbərdən xüsusi olaraq zikr oldu. Üç şey fəryad edir qiyamətin günündə. Bunun biri Qurandır. Bükülübdür, qoyulubdur, rəfə. Və heç vaxtı da oxunmur. Hələ bir ziyarətə gedənlər də istəyirsən ki, mən üçün zərli Quran getirdinəm, bəzeyli Quran getirdinəm, qutubu Quran getirdinəm. Amma əgər o Quran oxunmasa, fəryad edir. Salavat Peyğəmbər Allah! Amma ayətlərimə əməl eləmədi. Allah mənlə bunun arasında hökm
İkincisi məsciddərdir. Fəryad eləyə, məsciddən fəryad eləyə. Yəni Pərvərdigara Adəm, neyinki gündə, neyinki həftədə, neyinki ayda. Bəlkə ildə yüz bəlandan bir dəfə ya gəldi məscidə, ya gəlmədi, o da eşitcəm. Müsəlman belədir. Allaha işi düşməsən, Allah Quranda buyurur, ha, dənizdə ki batırsan, məni sildi qəlbinə çağırırsa, elə ki səni sahilə çağıran, məni yaddan çağırırsan. Aya sən bilmirsən ki, mən səni sahildə də qəlb eləyərəm, batıraram, bilmir. Də gerək Allah bəla versin bu müsəlmana, ondan sonra müsəlman ayrılır. Gerək insanlar əziyyət çəksinlər, gerək insanlar 3 manatın, 5 manatın möhtacı olsunlar ki, israf eləmiş. Və illa israf eləyəcək. Pulu olsa qumara xərc eləyəcək. Pulu olsa harama xərc eləyəcək. Pulu olsa qadın müəllimlərə xərc eləyəcək. Bunlar hamısı olurlar, məndən də yaxşıdır. Söz özüdə ki, onlarla bunlar xərc olunur. Ha, gerək Allah Taala bir dənə bəlaya müsəllət eləsin ki, 3 manatın, 2 manatın, 1 manatın, 40 qəpiyin ehtiyacısı olsun ki, mən gedim evalardan çürüyorum, ondan sonra qənaət eləsin. Əlbəttə, amiyyə şamil deyil, amma cəmiyyətin çoxsu keçmişdə də, indi də belə olur. Bütün xalqlarda bu xüsusiyyət vardır, Allah da cəzalandırır. Və məsciddən də fəryad edir, deyər Pərvərdigar aləm, mən bina olundum səcdəgahdan ötəri, ki sənin bəndələrin bura cəm olub, burada səcdə edirlər, amma bəndələrin gəlmədilər. Bu da ən böyük naşkürlükdür. Ən böyük saymamazlıqdır, Allah saymamazlıqdır. Allahı saymıram, sonra edirəm Allah saysın mənə. Hələ Allah mənə bəla verir, o da Allahın rəhmətindən. Hələ Allah da mənə hava verir, bu havanı buduram, Allah gündəliyi qursunu verir, Allah suyunu verir, Allah nəfəsini verir, bu da Allahın Allahlıq rəhmətindəndir, lütfündəndir. Yəni, bu qədər olmaz. Üçüncüsü də alimdir ki, fəryad edən cahillərin arasında necə ki, məhvulub getdilər bir iddəsi. Qiyamətin günündə fəryad edən deyər mərlər digara varlar. Ancaq və ancaq cəhalətlərinə idamə verməkdən ötəri, cəhalətlərini davam eləməkdən ötəri haq sözü qulaq asmadılar. Yəni, bu haq sözün cahillərin müqabilində dəyəri olmadı. İndi Allah öz Allahlığından hökm edər alimlərlə cahillərin arasında. İmam da buyurur ki, həmən o fitnəni zamanədə, həmən o qarışıq zamanədə, fitnəli zamanə nedir? Haq tapdalanır göz görə görə tapdalanır. Tapdalanır, tapdalanır mı? Tapdalanır. Ruhani narkotik maddələrlə zindanlara atılır. Atılırlardır. Bundan uyanısı yox. Məsciddən məzlum olubdur. Olubdur. Batil, haram, günah, fəsad yerlərə küllü miqdarda, milyardlarla bunlar xərc olunur, amma Allah üçün deyin ki, xərc olunur, əksinə qarşısı alınır. Bak, bu fitnəli zamanı. Alimlərin bəzisi dərbardır, xeyanətkardır, xeyanətkardır. Alimlərin arasında ixtilaf salıblar, salıblar. Namaz qılan namazqılara düşmən kəsilib, kəsilib. Əli şiəsini, yəni adi əli şiəsi olanın, adi əli şiəsi olanından görən gözü yox deyil, yox deyil. Bunlar vardır. Sən disəndə ki, vardır, sən mənə inandıra bilməzsin. Yəni, bu cürlə ixtilaflı zamanədə, bu cürlə çətin zamanədə, bu cürlə qarışıq zamanədə ki, bunu 1400 il bundan qaba İmam Əli ibn Hüseyin Zeynül Abidin əleyhissalatu vəssalam. Bu zamanə gələcək. Özü də ki, fitnə kəqət o leylun muslim. Gecənin qaranlığından da qaranlıq olacaq. Yəni, hələm fitnəni ayırt edə bilməyəcək. La yəncu, o zamanda heç kəs nicat tapmayacaq. İlla mümin. Məhəl mümindən başqa. Mümindən nicat tapacaq. Bəs müminlər nicat tapacaq. Gələk mümin olun nicat tapmaq.
mömin olmasa nicat tapmayacaq. Gerek doğrudan da əməlim Allaha xatir olsun. Doğrudan da Allahdan qorxun, qəlbdə Allah qorxusu olsun. Doğrudan da Allahdan utanın, həya edin, hər hansı bir işi görəndə, hər hansı bir söz deyəndə, hər hansı bir sözə qulaq asanda. Allahdan həya olsun. Doğrudan da Allah təbarəkə və təalanın razılığını qazanmaqdan ötəri çalışan və ilahat. Mömin də budur. Və bundan da uca qazandıqların qoruyub sanmıyor. Ki ona deyərlər, təqvalı mömin. Təqvalı mömin, yəni əməllərin qoruyub sanmayan mömin. Allah təalanın dördüncü imamı buyurur ki, daim cu illa mümin. Bu da möminlər başqa heç kəs nicat tapmayacaq. Möminin də sifətləri qulası şəkildə deyildi ki, mümin hər adama deyilmi? Mümin Allahdan qorxan və qəlbi Allah sevgisi ilə döyülən kimsədir. Mümin Allahın dostu ilə dost, Allahın düşməni ilə düşmən olmağı bacaran kimsədir. Bacarmayandan da mümin olmaz. Bacarmaq lazımdır. Və buyurur ki, ulaikə məsabihul huda. Onlar qaranlığı nurlandıran çıraq kimidir, misbahlar kimidir. Və yənabihul ilm və ilm mənbəyi möminlər. Gəlin o cür möminlərlə dostluq edin. O cür möminlərdən məsləhət alın. Deyir sənə getmə, getmə. Deyir sakit qal, sakit qal. Deyir ayağa qalq, ayağa qalq. Ay, ne üçün? Niyə? Bana hamısı eyni sözü başa düşən olsaydı, hamısı işin mahiyyətini dərk edən olsaydı, daha bizim bir problemimiz olmazdı ki. Bu nədə? 3 nəfər, 5 nəfər, 15 nəfər, bilən 100 nəfər, 1000 nəfər, 10 min nəfərə başa zarar, əlgin edir. Hamı eyni üçün ola bilməsin. Və yənabiyyul ilm və ilm mənbəyindən həmən möminlər. Yuncihumullahu min kulli fitnə. Bəli, Allah o cür möminləri bütün fitnələrdən amanda saxlayır. İnsan o mərtəbəyə yetişəndən sonra bugün televizorda olunan təbliğləri, radioda danışılan təhribatları, cəmiyyətdə baş verən fəsadları, heyvani, şəhvani, şeytani, siyasətlərin, məkrindən, əziyyətindən Allah vədə verir, amanda saxlayaram. O kəsi ki, o mömindir. Və həmən möminlərə də Allah qala vədə verir. Vədəllahu ləzinə amənu minkum və əminus səlihati yəstəxlifənəkum fil ərd. Allah həmən möminlərə vədə verir ki, buyurur Allah qala vədə verir sizdən o kəslərə ki, olan mömindirlər və əməli salihdirlər. Allah qala həmən mömin, həmən əməli salih bəndələrini yer üzərində xəlifə qalandırır. Xəlifə nə deməkdir? Hədisdə gəlibdir, ixtəli o bir xulqillah. Boyanın Allah əxlaqını. Özünüzü deyir, ona buna oxşadın. Özünüzü ona buna oxşadınız, mümin olmayacaqsınız. Əgər oxşamaq lazımdırsa, özünüzü Allaha oxşadın. Peyğəmbərə oxşadın, Əhl-i Beytə oxşadın. Əxlaqımız, rəftarımız, davranışımız, çalışmalısınız, buluşmalısınız. Özünüzü o səviyyəyə çatdırmalısınız ki, Allah, Peyğəmbər və Əhl-i Beytin sözü kimi sözüm olsun, əməli kimi əməlim olsun, rəftarı kimi rəftarım olsun. 100 dənə xüsusiyyətim varlısa, ikisi, üçü olmanın razılığı ilə heç olmasa uyğun olmalıdır, təmiz. Yəni, ikisində, üçündə heç olmasa qoyma, əyriliyi olsun. 100 dənə xüsusiyyətim var, 90-da məmnub olmuşamsa, ona Allahın razılığı ilə olmalıdır. Görüntülərin heç birində Allahın razılığı yoxdursa, nə deyirəm Allaha ki, mənə rəhmət? Nə verdim Allaha ki, ha? Nə istəyirəm Allah? Allah Quranda sərahətən buyurur, İntansurullaha yansurakum və yusəbbidu aqdaməkum. Əgər Allahın dininə şərt bağlayıb Allah, səncə Allah öz şərtindən dönər. Allah yol göstərir, düzəlmək istəyən bu cür düzəlsin.
Entənsurullah, əgər Allahın dininə kömək eləsən, Allah da sənə kömək edəcək. Və yusabbitu aqdaməkum, Allah qədəmlərini möhkəm edəcək. Bu qədəmlərini möhkəm edəcək sözündə ola bilər mümin qardaşlardan, dostlardan elə başa düşsünlər ki, adamın qədəmləri deyilsə zalimin qabağında möhkəm olar, hökumətin qabağında möhkəm olar, laf açıdır. Bu cür başa düşürlər. Xeyr, həmçinin də öz nəfsinin qabağında. Evdə oturmuşsan, uşağın bir dənə günah eləyibdir, bir dənə haram eləyibdir. İstəyirsən, onu örtbastır eləyəsən. Amma xaxın balası bir dənə günah eləyər, onu rüsva eləyəsən. Və yusab bütü əqdaməkum bu deməkdir. Qədəmlərin şeytanı nəfsin müqabilində sınmır, titrəmir. Sən üçün fərqi yoxdur. Təmiz mümin yəni budur. Həqiqi mümin yəni budur. Möhkəm yəni budur, iradəli yəni budur. Zalim də gələndə sınmırsan qabağında, nəfsin də gələndə sınmırsan qabağında, anda ki, Allahdadan nəfsi zalimdən də çox pis deyildir. Allahdadan zalim çox Quranda deyib ki, ya innəllaha və yəxdik o məz zalimi, Allah zalim qovmi hidayət eləmir, qoy öz zülümləri ilə cəhənnəmə daxil olsun. Amma nəfs üçün nələr demir Quranda ki? Necə qorxulu düşmandı nəfs? İnnə nəfsəl əmmarətə biz su, yəmur biz su. Həqiqətən nəfsə əmmarə insanı pisliyə, günaha, zillətə, zəlalətə dəvət edir. Həmən o nəfsə əmmarələrdir ki, imanı zamanın zuhurunu təxir edir. Həmən o nəfsə əmmarədir ki, imanı zamanı zuhur eləməyə qoymur. Yəni, zamanı yetişməyə deyə qoymur. Və həmən o müminlərdir ki, nəfsi əmmarəsinə qalib gəlibdir. Həmən o müminlərdir ki, dünyanın müqabilində möhkəm diyanırlar. Balasının müqabilində, ailəsinin müqabilində, hakimiyyətin müqabilində, nəfsinin müqabilində, şöhrətin, mənsəbin müqabilində sınmayıb deyil, deyilsin ki, Allahın dininə kömək eləməkdən ötəri. Allah da baxıb görüb bu Allahın dininə kömək eləyəndə, Allah da ona kömək eləyir. Və yusabbitu əqdaməkum bu deyil, Allah qədəmlərini möhkəm eləyirdi. Allah qədəmlərini sabit qədəm eləyirdi. Odur ki, Allahı an verdirək öz izzəti cəlalına, Allah qala bizim qədəmlərimizi möhkəm eləsin inşallah. Allahümmə, inna nərqəhu biha min dəvlətin kerimə tu'izzu bihəli İslam və əhlidi وتظل بها النفاق وأهله للبرجال عالم سندن استيري إمام زمانın عزيز devletidir. Perverdigar alem bizi müddesiler edilen İmam Zaman'ın hakiki adaletli devletine, adaletli hakimiyetine. Perverdigar alem bizi İmam Zaman'ın zuhuruna zemine yaradanlardan karar verdiler. O İmam Zaman'ın devleti ki İslami Müslümanları, müminləri izzətli, nifaqi, küfrli, zəlil qərar verəcək. Əvvəl aləm bizi İmam-ı Zamanın zuhurunə, zəlilə yaradanlardan qərar verdinə. Zəmanənin fitnəsindən, şərdindən bizi amanda saxlayınə. Əmmatımızın ruhun şad eləkinə. Həstələrimizə şəfai vacil, inayət eləkinə. Sindami olanlarımızı tezliklə azad eləkinə. Əvvəl aləm hər kimin qəlbində ən namazəti mədnəbi varsa nəvaz inayət eləkinə. Əvvəl aləm asaqqallarımızın qudarını artıq eləkinə. Zamanlarımızı dini İslamda sabit qədəm eləkinə. Qəlblərimizi şeytanın şərdindən, nifaqdan hifz eləkinə. İmam-ı Zamanın pak ömrünə, cəmalına